Son günlər yağan intensiv yağışlar Kür çayında da suyun artmasına təsir edib. Çayda artım əsasən mayın 5-də müşahidə edilir. Kür çayının bol sulu dövrü əsasən aprel-may aylarına təsadüf edir. Son günlər yağan intensiv yağışlar isə çayda suyun səviyyəsini daha da çoxaldıb. Əsasən son 5 gündə çayın axını güclənib. Kür çayının Salyan rayonları arasından keçən hissəsində suyun səviyyəsinin qalxması əsasən aşağı Noxudlu və yuxarı Noxudlu kəndləri ilə yanaşı bir neçə kənd üçün təhlükəyə çevrilir. Sakinlərin bildirdiyinə görə sözü gedən kənd ərazisindən keçən Kür çayı bəzi istiqamətlərdə əkin və otlaq sahələrini basıb. Milli Hidrometeorologiya Xidmətinin avtomat hidroloji stansiyalarında may ayının 10-u saat 9:00-da alınan qeydiyyatına görə Kür çayının aşağı axınında Surada 2, Salyanda 70, Şirvanda 44, Bankədə isə 10 sm artım qeyd alınıb. Kür ara çaylarında bəndlərin istismarı idarəsinin verdiyi məlumata görə Kür çayında müşahidə edilən su artımı hər hansı bir təhlükə sayılmır. Son günlərdə isə artan su axını sahil qayasından çıxsa da mühafizə bəndindən 3 metr aşağı səviyyədə axır. Suyun qalxması ilə bağlı mühafizə tədbirləri gücləndirilərək baş verə biləcək qəzaların qarşısının alınması üçün bəndlər üzərində texnikalar yerləşdirilir.